Çalışın Ramazan ayında her il kiçik kardeş Rus kimi size tövsiye eləmişim. Bir daha deyirəm. Çalışın Ramazan ayında kiminsə sözünü danışmayın. Bak bugündən qərar veririk. Sabahdan Ramazan ayının sonuna qədər heç bir adamın sözünü danışmayacağım. Hətta şübhələnsəm ki bu qeybət olar yenə danışmayacağım. Görün bunun faydasını görürsünüz ya yox. Bu ay ərzində dilə ciddi nəzarət olunsa çox yaxşıdır. Dilə, xüsusən dilə ciddi nəzarət olunsa yaxşıdır. Yoxsa ki Peyğəmbər buyurur nə qədər oruç tutanlar var ki, orucdan faydası yalnız az qalıb susuz qalmaq olar. Peyğəmbər buyurur ki, kimsə oruç halda, oruç tutduğu halda, biri gəlib ona ağır söz deyər. Bu ona deyə ki, orucam, mən sənə baş qoşmuram, orucam deyə, mən sənə cavab vermirəm. Allah'tan nida gələr ki, şahid olun, mən bu bəndəmi əzabdan uzaqlaşdırdım. Bu ki, mübahisədən uzaqlaşdı, mübahisədən, mən də onu əzabdan uzaqlaşdırdım.